Mən adım Atabik. Data Hukuk Mərkəzini buğaltara yönasında okuyma. Şu dostlarım köçədən işitib, gəlmə, sağ ol, kızıksın buğan üçün geldim, gördüm, zakonlu okuşu zor. Şu uyumdakilerim kovlap kovatlap, mənə gəlsimə verə, işim karşılıklı bulmadan. Şu oxtusumuz zor bilimdan, üzünə yarasa təcrübəsi məcud zor. Okuşumdaki adamla bilərim, münasibətimiz zor. Yamana məhz zor, məhz. Mən data gəməsimdən əldin, o data okuma mərkəzinə gəməsimdən əldin. Məndə nə boğan, birə kızıksın boğan, lakin gəməyəm mən başqa illərə barmağımdan bilməsədim. Gəyən mən ki, hazır bu qatıra çaxası bu işə yaxşı özləşdirdim bilimi, mazı yaxşı. Mən şu atanamdan, əldimdə qoyğan maqsadlarımdan motivasiya alamam. Hazır buğaltara sahasını tüyətkənimdən ki, okusumlu web dəstur sahasında okusunu niyetim var, daha fazla okuyamam.